Axşamınız xeyir olsun. STV xəbərin əsas buraxılışını təqdim edirik. Beləliklə, bugün səhiyyə gündəmində hansı hadisələr baş verib, bugünün tarixinə birlikdə nəzər salaq. Hamiləliyin 37-ci həftəsində doğuş baş verdikdə vaxtından əvvəl və ya vaxtından əvvəl doğulmuş sayılır uşaq. Çünki normal hamiləlik 40 həftədir. Körpənin ana bətninə keçirəcəyi bu son həftələrdə körpə sağlam şəkildə kökələcək, ağciyər və beyni inkişafı tamamlanacaq. Bundan əlavə, mühüm orqanların inkişafı da bu proses zamanı baş verir. Buna görə də doğuşdan sonraki dövr vaxtından əvvəl doğulmuş körpə üçün son dərəcə vacibdir. Məhz bu səbəbdən də 17 noyabr beynəlxalq vaxtından əvvəl doğulmuşlar günüdür. Dünyada hər il təxminən 15 milyon körpə vaxtından əvvəl doğulur. Bu isə dünyadakı hər 10 körpədən biri deməkdir. 2009-cu ildə yeni doğulmuş uşaqlara nəzarət üzrə Avropa Fondunun təşəbbüsü ilə noyabrın 17-sində beynəlxalq vaxtından əvvəl doğulan uşaqlar günü təsis edilib. Bugün həmin fondun yaradıcılarından biri üçün xüsusi əhəmiyyət daşıyır. 2006-cı ilin dekabrında vaxtından əvvəl doğulmuş üçəm körpələrin ölümündən sonra 2008-ci il noyabrın 17-sində həmin ailədə sağlam qız övladı dünyaya gəlib. Bir il sonra noyabrın 17-sində Avstriyanın paytaxtında Müqəddəs Mixail meydanında Viyana Universitetinin klinikasının professorları Arlond Polka və Angelika Berger il ərzində vaxtından əvvəl doğulan uşaqların sayına uyğun olaraq səməyə 500 ədəd ağ şar buraxdılar. 2011-ci ildən başlayaraq 17 noyabr beynəlxalq vaxtından əvvəl doğulmuşlar günü kimi qeyd edilir. Belə bir günün qeyd olmasının əsas məqsəd vaxtından əvvəl doğulan körpələrin sağ qalması üçün səylərin artırılması, vaxtından əvvəl doğum prosesinin baş vermə riskinin minimuma endirilməsi və hamilə qadınların düzgün qidalanmaları sağlamlıqlarının qorunması üçün maddi, mənəvi və tibbi yardımın göstərilməsidir. Bugün ölkəmizdə də qeyd olunur. Hər uşaq bir çiçəkdir, gülümsəyir günəşə. Hər ana körpəsi ilə xoşbaxt olur həmişə. Azərbaycanda 2014-cü ildən diri doğulma meyarları dəyişib. Həmin ilin oktyabrından Nazirlər Kabineti diri doğulmanın beynəlxalq meyarları haqqında qərar qəbul edib. 2015-ci il yanvarın 1-dən ölkənin bütün tibb müəssisələrində meyar tətbiq olunur. Buraya davet edildiyim üçün, gəldiyim üçün çox məmnunum. Öncəliklə onu söyləyim, çox gözəl bir orqanizasiyon. Prematuro bebeklərin qiymətini göstərməsi açısından gözəl bir toplantı. Hər açıdan həm annelik dönemi, həm də hamilelik dönemi, həm sonraki dönemi göstərməsi açısından. Bir de içeride bir sürü belki çekeceksiniz ya da göreceksiniz prematür doğmuş çocuklarımız var. Aslında onlar için bugün. Yani biz eserlerimizi görmek için burada toplanıyoruz. Çünkü çok meşakkatli, çok zor bir süreçten geçiyorlar. Düşünün 600 gram, 700 gram bebekler doğuyorlar, aylarca yatıyorlar. Ve ondan sonra o kötü yolculuktan sonra böyle onları güzel görmek bizi çok mutlu ediyor. Vaxtından evvel doğulanlar, neonatologiya, yeni doğulmuşların xüsusi diqqət tələb edən və hər bir ölkə üçün vacib olan körpə ölümünün azaldılmasında bu uşaqların sağ qalması, bunlara xüsusi qulluğun, xəstəliklərinin profilaktikası baxımından xüsusi diqqət tələb etdiyinə görə bura bir çox ölkələr qoşulur. O cümlədən də bizim ölkəmizdə də illərdir ki, bu bayram qeyd olunur. Və bu bayramı, bugünkü konferansımızı biz həmin uşaqların müxtəlif patologiyalarına, müxtəlif burada rast gəlinən xəstəliklərlə bağlı fikir mübadiləsi etmək nəzərdə tutmuşduq. Bu konferansla bağlı bizim qardaş Türkiyədən dəvətli qonaqlarımız var, Qazaxıstandan öz vətən alimlərimiz yığılıb və mən inanıram ki, yəqin ki, müvəffəqiyyətlə bu konferansdan da bir-birimizin təcrübəsindən istifadə etməklə, dinləməklə, yəqin ki, yarımçıq doğulmuşların, vaxtından əvvəl doğulmuşların müalicəsi üçün də nəsə bir qənimət əldə etmiş olacaq. Сегодня очень рада участвовать в международном научном заседании, посвященному Международному дню недоношенного ребенка. Все актуальные проблемы науки, медицины и перинатологии сегодня обсуждаются на этой научной площадке с практическими врачами, научно-профессиональным педагогическим составом университетов Азербайджана. Это великолепное событие проходит в столице города Баку, и
мне бы хотелось пожелать удачи, исполнения всех проектов и здоровья нашим маленьким пациентам. Qeyd edək ki, Dünya Səhiyyə Təşkilatının tövsiyələrinə əsasən doğuş, diri doğulma hamiləliyin 22-ci həftəsində hesablanır. Həmin vaxta qədər dölün məhv edilməsi abort kimi qəbul edilir. Əvvəllər isə hamiləlik 28-ci həftədən hesablanırdı. Sonradan onun daha 6 həftə irəli çəkiblər. Bununla yanaşı, beynəlxalq qaydalara uyğun olaraq yeni doğulan körpənin çəkisi 500 qram və ya artıq olmalı. Ən azı 4 həyat əlamətindən sərbəst nəfəs ürək döyüntüsü, göbək bağının döyünməsi və əzəllərin sərbəst hərəkətinə malik olmalı. Həmin əlamətlər olmadıqda körpə ölü doğulmuş hesab edilir. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər. Tədqiqatçılar qəhrəmanın səyahət povestinin strukturunda ilhamlanaraq həyatın mənasının axtarışına unikal yanaşma təqdim ediblər. Alimlərin fikrincə, gündəlik varlığımız öz həyatımıza baxışımızı zənginləşdirə bilən bu povest quruluşunun elementlərini etiva edir. Bu yaxınlarda Amerika və Kanada alimləri tərəfindən 2678 nəfərin iştirak etdiyi bir araşdırma aparılıb. Nəticələr göstərib ki, insanın həyatına bir qəhrəman səyahəti kimi baxılması, həyatın daha yüksək səviyyələrdə qəbul edilməsi, mənası çiçəklənmə və depressiyanın azalması ilə əlaqələndirilir. Alimlər Joseph Campbell'in konsepsiyasını uyğunlaşdıraraq müasir həyata aid olan yeni əsas elementlər yaradıblar. Onlar iştirakçıların hekayələrinin bu elementlərə cavab verib-vermədiyini təhlil etmək üçün qəhrəmanın səyahət ölçüsünü hazırlayıblar. Tədqiqat qəhrəmanın səyahətinin elementləri ilə həyat keyfiyyəti arasında müsbət əlaqəni təsdiqləyən 1200-dən çox hekayənin təhlilini əhatə edib. Tədqiqat iştirakçılara həyat təcrübələrini qəhrəman səyahəti nöqteyi nəzərindən yenidən nəzərdən keçirmələrinə kömək etmək üçün nəzərdə tutulmuş bərpa edici müdaxilə də təklif edib. Bu müdaxilə çətinliklərə qarşı artan müqavimət göstərir və onların həyatında baş verən hadisələrin daha mənalı qavranılmasına kömək edib. Bununla belə, elm adamları mümkün mənfi nəticələrdən ehtiyat edir və müxtəlif povest strukturlarının davranışa, həmçinin şəxsi hekayələrə təsirini daha da öyrənməyə çağırıb. Əsasən, Amerika Birləşmiş Ştatlarında aparılan araşdırma tapıntıların ümumiləşdirilməsinin tam başa düşmək üçün bu sahədə daha geniş tədqiqatlara ehtiyac olduğunu vurğulayıb. Sağlam ol, ömrün uzun olsun. Niyə asqırdığımız zaman heç düşünmüsünüzmü bu sözləri deyirik? Asqırmaq insan həyatının bir hissəsidir. Hər kəs asqırır, amma bunu etməyimizin müxtəlif səbəbləri var. Tibbdə asqırmaq üçün istifadə edilən texniki termin var. Ümumiyyətlə, asqırmanın zərərləri və faydaları varmı? Daha ətraflı süjetdən bilək. Gün ərzində asqırma tez-tez müxtəlif səbəblərdən meydana gəlsə də, ümumiyyətlə bunun soyuqdaymə ilə əlaqəli olduğuna inanılır. Ümum tərif olaraq asqırma atmosferdəki bəzi hissəciklərin selifli qışanın qıcıqlandırılması nəticəsində ağciyərlərə alınan havanın qəfil xaric edilməsidir. Allergiya, çox işıq, xəstəliklər və bir çox başqa səbəblərdən də asqırma yarana bilər. Əslində asqırma haqqında bilmədiyimiz onlarla fərqli detal var ki, əksəriyyətimiz bunun niyə baş verdiyini belə bilmir və bunun sağlam olduğunu inanır. Təfərrüatlı şəkildə nəzərdən keçirdikdə meydana gəlmə üsullarına görə müəyyən şeylərə işarə ola bilən asqırmanın da zərərli təsirləri var. Həddindən artıq asqırma müxtəlif səbəblərlə bağlı ola bildiyi üçün bu problemlə bağlı ilk növbədə mütəxəssis həkimə müraciət etməlisiniz. Çox sadə bir səbəb ola bilər və ya ciddi bir vəziyyətin əlaməti ola bilər. Həm də müxtəlif səbəblərdən xüsusilə də polen, qoxu və işıq səbəbi ilə meydana gələn bir allergiyanın əlaməti ola bilər. Asqırma bir müdafiə refleksidir. Bizim burnumuzun daxilində çox kiçik tüklər var. Bu tüklər həm burun boşluğundakı daxil olan havanın temperaturunu tənzimləyir, həm də daxil olan yad cisimləri tutub saxlayır. Bəzən hər hansısa bir yad cisim bu burun hüceyrələrindəki tüklərdəki reseptorlara təsir edərək qıcıqlanmaya gətirib çıxardır. Bu zaman bədənə xəbərdarlıq edir ki, bu maddə xarici bir maddədir və yad maddədir. Bu zaman refleks olaraq ağciyərdəki hava kəskin şəkildə yığılaraq ölü hava boşluğu sürətli şəkildə həm burundan, həm ağızdan uzaqlaşdırılır. Mütəxəssislər bildirir ki, asqırmağın faydalı olduğu deyildikdə, çox asqırmağın da normal olduğu düşünülə bilər. Ancaq təkrar asqırmağa nə səbəb olur? Əsas səbəbi araşdırılmalıdır. Bəzən çox təəssüflər olsun ki, biz bunu müşahidə edirik ki, bəzi insanlar utandığından və ya başqa bir səbəbdən
askırma zamanı burunlarını tuturlar. Düşünün, 200 km sürətlə gedən bir maşının qabağına maniyyə törətsək nələr olar? Eyni qaydada burada da 200 km sürətlə bədəndən uzaqlaşdırılan havanın qarşısını aldığımız zaman beynə qansıza bilər, çünki beyin damarları genişləndiyinə görə təzyiq nəticəsində daha da beyin damarları yırtıla, cırıla bilər. Bundan başqa, istər istəməz ürək damarlarına təsir göstərərək miyokard infarktı yarada bilər, qulaq pərdəmiz cırıla bilər. Ağız yer toxumaları zədələnə bilər. Ona görə də asqırma zamanı burun boşluğunu tutmaq, burnu tutmaq qəti şəkildə yol verilməzdir. Qeyd edək ki, birdən-birə və refleks olaraq meydana gələn asqırma hərəkəti əslində mikrobların bədənə daxil olmasının qarşısını almaq üçün yuxarı tənəffüs yollarında olan filtrlərin yaratdığı bir hərəkətdir. Təbii yolla yaranan asqırmanın insan orqanizmində faydaları da var. Asqırma hərəkəti zamanı qan beynə və ürəyə vurulur. Pompalanan qan həm ürəyin, həm də beynin rahatlanmasına şərait yaradır. Qan damarlarının genişlənməsinə imkan verir. Ağciyərlərə daxil olan və oradakı toxumalara yapışan zərərli maddələr asqırma zamanı ürək bir saniyəlik fəaliyyətini dayandırır. İlk deyildikdə qorxulu görünsə də, əslində bu duruş ürəyin dincəlməsi üçün kifayətdir. Sinusların xüsusilə göz yaşardıcı kanalların açılmasında təsirlidir. Asqırma hərəkəti ağciyərdəki havanın birdən-birə xaric olmasına səbəb olduğu üçün yenidən nəfəs aldıqda ağciyərlər tamamilə təmiz hava ilə dolur. Mütəxəssislərin sözlərinə görə, əksər insanların asqırmaq ağciyərləri təmizləyərmi sualına bu hərəkətlə cavab ala bilərik. Fərid Yusif, STV Xəbər. Dəriyə parlaqlıq və gözəllik verən cavanlaşdırıcı effektlə heç nə müqayisə oluna bilməz. Narıngi. Sərbəst radikallarla aktiv mübarizə aparan antioksidantlarla zəngindir və C vitamininin gündəlik dəyərinin 3-də 1-ini özündə ehtiva edir. Narıngi yeməklə yanaşı artıq piylərdən və bakteriyalardan qurtulmağa kömək edən xüsusi üz maskalarından da istifadə edə bilərsiniz. Təbii ki, əgər allergiyanız yoxdursa buna qarşı. Maskanı hazırlamaq üçün 1 qaşıq təbii qatıq, 1 qaşıq bal və 3-4 dilim narıngi suyunu qarışdırmaq kifayətdir. Maskanı üzünüzü 10-15 dəqiqə çəkin, sonra yuyun. Dərini qurudun və nəmləndiricidən mütləq istifadə edin. Narıngi dişlərə və diş ətinə də faydalıdır. Mükəmməl bir təbəssüm təmin etmək istəyirsinizsə, pəhrizinizə mütləq narıngi daxil etməlisiniz. Bu meyvələrin tərkibində olan C vitamini sayəsində diş ətinin qızarması və şişməsi ilə özünü göstərən diş əti xəstəliyinin inkişaf riski xeyli azalır. Bununla belə həddindən artıq turşuluq diş minasına zərər verə biləcəyi üçün həddindən artıq istehlakdan da qaçmaq lazımdır. 60 yaşından sonra görmə itkisinin əsas səbəbləri yaşla bağlı makula degenerasiyası və kataraktadır. Bununla belə narınginin tərkibində olan C və A vitaminləri görmə itkisini ləngidə və hətta qarşısını da ala bilər. Narıngini təzə yemək və C vitamininin maksimum miqdarını saxlamaq üçün günəşə və ya istiyə uzun müddət məruz qalmamaq vacibdir. Tədqiqatlar göstərir ki, daha çox C vitamini və kalium qəbul edən bir qrup kişidə, yəni mandarində olur, bu narıngidə olur, mandarində olur, belə deyək də hər iki adını deyirəm, kifayət qədər kalium və C vitamini qəbul etməyənlərə nisbətən daha yüksək sümük kütləsi və daha az qırıq olur. Beləliklə, sümüklərinizi gücləndirmək istəyirsinizsə, narıngi qida rasionunuza daxil etməyinizi tövsiyə edirik. Narıngi orqanizmə saçın böyüməsinə stimullaşdırmaq və strukturunu gücləndirmək üçün də lazım olan dəmiri mənimsəməyə kömək edir. Bu meyvələrin tərkibində olan B12 vitamini saç tökülməsini də azaldır və ağarma prosesini də ləngidir. Ümid edirəm ki, bundan sonra bazarda narınginin qiyməti qalxmayacaq. Bax belə, bugünü sizə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sabah yenə eyni saatdə, eyni məkanda, yəni saatlarınız 19:00-u göstərəndə bizi izləməyi unutmayın. Çünki biz sizə hər şeyi olduğu kimi deyirik. Xəstəliklərdən qorunmağın yollarını göstəririk. Odur ki, diqqətiniz bizdə olsun, səhiyyətə və sizin sağlamlığınızın qayğısına qalır. Görüşmək ümidilə.